Assalom. Kitob o'qishmon beray, avlodlar torbetiga xush keldingiz. Mening ismim Nuriya Rahman. Men kitob o'qishmon beriga mushtari bo'lib, biz yollagan asarlarga diqqat berib atgan har bir qayrindishimga rahmat aytaman. Yaxshi ko'rgan asarlaringizni ham bahrlashni unutib qolmang. Agar texi mushtari bo'lmagan bo'lsangiz, darhol tizimlating. Albatta, kitob o'qishmon berimiz butunlay haqsiz. Biz faqat muhojiratdagi qayrindoshlarimizning ma'naviy turmushini biroz beytish, shundoqla donliq yozuvchilarimizning nodir asarlari bilan tanishtirishni maqsad qilamiz. Ma'qul. Bugun Zordun Sabirning Yevropaga safar nomli ziyorat xotirasini anglashni davomlashtiramiz. Henry Thomas va Thomas Mann'ning tug'ilgan shahri. Meni G'arbiy Germaniyaga taklif qilgan do'stim Thomas Happy texi 40 yoshga kirmadi. Lekin bomba saqli bilan taqir beshi uni 50-60 yoshlik bo'y qilib ko'rsatdi. Germaniyaliklarning saqol qo'yishi zinnat, tabiiylik, romantika, o'g'riliqqa o'xshash ko'p xil sabablardan bo'ladi ekan. Thomas bo'lsa 3 yoshlik, 5 yoshlik qizlarning talabi bilan saqol qo'yibdi. Bu yerda bolalarning ko'ngli uchun xeyli cho'ng ishlar qilinadi ekan. Thomas bilimlik. Beijingda 2 yil xanzuch o'qigan muloyim, xushxuy odam. Uning bolalarningkidek ko'pga ko'zlari kulib turdi. U Berlin Yez Egrik universitetining qurg'oq rayonlarni tadqiq qilish institutining ilmiy xodimi bo'lsa-mu, o'zi ayoli bilan Baltiq dengiziga yaqin Helsinki yezida turadi ekan. Bu yeza Lübeck shahriga qaraydi ekan. Demak biz Berlindan Thomasning uyiga ketyapmiz. Berlin shahrining uch tarafini Sharqiy Germaniya zemini qurshab turg'ashqa, Berlindan poyiz bilan shimoldagi Hamburg, Lübeck shaharlariga yoki janubdagi Frankfurt qatorliq shaharlarga berish uchun Sharqiy Germaniya zeminidan o'tishga to'g'ri keladi. Poyizda pasport tekshiriladi. Sharqiy Germaniyaga tegil bo'lgan bu yerlar yap-yeshil yaylaq, quyuq o'rmonlik, shimolga manqon seri, havo illiq, manzara go'zal bilinishga boshlandi. Pakar-pakar büyük qarg'aylik tepiliklar, ko'p-ko'p ko'llar, cho'risi bog'baronlik, 2-3 qavatli yog'och uylar, etizlardagi silos uchun terilgan texi o'rinmagan ko'miqonaqlar menga yurtimning yoz faslini eslatdi. Men öz vaqtida qonlar tökilgan, hozir qaytadan yasharg'an zaminning ko'ngilsiz kunlarini asashni xohlamayman. Men shoirdek hayajonlangan, tunji qitim keng dalani ko'rgan go'dakdek aloqzada. Hamma narsa menga notunish, yangi. Soatiga 120-160 km tezlik bilan ketib borgan Azade yumshoq o'rindiqliq poyezdda o'tirib, yenimdagi Sharqiy Germaniyalik, Polshalik va G'arbiy Germaniyalik yosh xushqoy yigitlar bilan tezla do'stlashib qoldim. Ular menga har bir bekat, shahar, o'rmonlik, ko'llarni qizg'inlik bilan tanishtirmoqda. Pivo qahva sotquchi xodim helidan yilig'i kirib chiqib turadi. Odamlar orasidagi hurmat, siliqlik, ko'yimchanlik mening G'arb odamlari to'g'risidagi qatmal tushunchamni nihoyat tezli o'zgartib etdi. Men g'arblik notunish odamlardan bir sharaqliq oddiy odam bo'lish sifatim bilan kamsitish, sug'uqlik qilish qatorliq men ideyada tayyorlik qilgan nochar narsalarni qilch sasmadim. Uning o'rniga ular meni hurmatlamoqda, mehmon qilmoqda, menga yaqinlashmoqda. Ganbi. Semiz, qapaqları sangılab durduğan bovay elədən elgə bizdən xanımızda pevi kötürüb kirib gelidu. O, turpanıqı bargan ikən. Şuçağda ögünüb alğan bir cümlə Ganbi degen sözünü man işildətdi. O, mana pevi tutudu. Mən tartınmay onun romkısını qobul qılımın. Poust, deymin. Poust qədəx sözü bizcə xoşə degen mənidir. Ganbi. 4 saatdan keyin Lübeck shahriga keldik.
Lübeck, Gərbi Germaniyanın kanal arqılıq Baltıq dənizi bilən tutuşadığan, qatnaş, suda tərəqqi qılğan bir qədimi şəhər. Şəhər qədimi Prusiya çoğ sudigərlərinin çətəllər bilən mal almaşdırdığan şəhər ikən. Bu şəhərin köçələrində dərəx az, üylər zic, köçələr tar ikən. Üyləri Germaniyanın danlıq qızıl qışı bu qışıdı yasalğan. Lübeck kanalı şəhərini uğrab turadı ikən. Kanalın çoğunluğu 7-8 metre iken. Thomas bir hafta ilgiri köçeğe taşlap koyan küçük maşinini tepip geldi. Biz şehirini aylandık. Bu şehirde bana katlı təsir kılgan nerse, akıl ufka yazgıçılar Henry Thomas, Thomas Mallar Toğrısı'daki hatirler boldu. Bu faşizmga karşı akıl ufka yazgıçı, cemaat erbapları Toğrısı da mən yüze bilimge iyi boldum. Mən köçünün otursudaki ular tolgan öyünün 2. Dünya Uruşada bütünlüğü iznası yok algan harabisi ornığa katırılgan ak mermer hatiri teşi yenidi toxtudum. Thomas bana hatire taşdaki xatlarını okup verdi. Hatiri teşiğe Thomas man 1882 yılıgıca Muşu yerdeki öyde yaşıgan degen xat yazılıbdı. Onun tegege yazgıçının meşhur sözleri yazılgan. Alma öz dərəxi ətrafıqı çüşüdü. Mən Lübeck dərəxideki bir tal alma idim. Lekin bu yerge yat bulup yaşadım. Keyin bildim ki, mən Muşu yerdeki özüm əsərlerimde tənqid kılgan adamlardan dikenmem. Mən hayatını övünüşünü söyümün. Xalqımdın bu pəzilətini qubul qılalmağalıqım üçün azaplandım. Mən vapat bolğan din kiyin kişilərinin əsrimge qandaq baha berişini bilməymən. Lekin mən xalqımdın öz bahasıqa mundaq bir eği sözünü qetib qoyuşunu ümit qilimən. Mən hayatının dostu. Mən hayatının dostu. Thomas Mann'ın bu sözlerini yazışı tasadipi emez. O özünün birinci mühim əsri, Bodenburg ailesi, bir ailenin yemirlişi degen romanı da oxşmağan iki kapitalist ailesinin rəqabətlişib, axırda monopoliya kapitalizmi bulup şəkillengelikini yazgan. Bu əsrdə Lübeck sodigarlarını qatlıq tənqid qılğanlığı üçün Lübeck bayları yazgıçını qatlıq əyibligen. Lekin yazgıçımı qeyrğanda, özümni tənqid qıptımən dəb ökingen. Lübeck xalqımı onu keçirib, məxsus xatiri öyünü yazıb, öz yazgıçısıqı bolğan katta hürmetini ihbadligen. Henry Thomas, Thomas Mann Mozi, Lübeck xalqının ğururi xoşallıq ikən. Şəhər mərkizidiki bu qədimi binanın 2-ci qəvitigi çıqqan adam, Akıvka yazgıçılarının New York aydromada qol tutuşub, qızğın körüşvatqan çoğaytılğan rəsimini körüdü. Bu rəsimnin tegigə Henry Thomas'nın "Mən nədə bolsam, Germaniya mədəniyyəti şu yerdə" degen sözü yazılğan. Tası gün nuru çüşüb ədəmni, közüm çaxındı ki, pardon. Baya qaraq bu Akıvkı yazgıçılar əlbəttə şundaq deyişke münasib. Henry Thomas hayatı da 19 tom roman, 55 parçı povest, hikaye və nurğun drama, siyasi, polistik maqallarını yazgan. O öz əsərlərdə Germaniya faşizmini, əzgüçülərini qatlıq sökkən, faşizmqa qarşı küşlərini, əmgəkçilərini, bolubmu bu ikisinin bir kişi bolğan Sovetlər İtbaqını, sosializmini qızğın mədiyiligən. O vətini, yəni Münxında, Fransiyada, axırda Amerika Kaliforniya ştatının Subonka şəhərədə xalqara tinçlik fəaliyyətləri bilən şüğullanğan büyük ərbab. 2-ci dünya uruşudun keyin Şərqi Germaniya Demokratik Cumhuriyeti hökuməti onu
Dövlət Sənət İlmi Akademiyasının rəis qılıb bəlgiləgən və birinci dərəcəlik dövlət mükafatı bilən mükafatlıqan. Yazğıcı Germaniyaya qayıtışqa təyərlənib atqanda 1950-ci ili 3-cü ayının 12-ci günü 79 yaşı da vəfat bolğan. Muzeyga yazğıcının 1935-1938-ci illəri Fransiyada sərgərdan bolub yürgəndə yazğıcı romanlarından Padişah Henri IV-nin yaşlıq dəvri, Padişah Henri IV-nin tamamlanışı, qatarlıqlarının küp tıllardaki nəşri, Pipo, Sifanu, Yürək, Muhabbət hikayesi qatarlıq əsərlərinin qol yazmaları. Publistik maqallardan Zola Toğırsı da, Hukuk və Adəm, Təpəkkür Zoravallıqı, Ruh və Kəsbi İş namlıq maqalları besilgən gezit jurnallar qoyulgan. Muzeydiki çüyəndirişlər içi də Akıvka yazğıçılarının bir məzgil birinci dünya orışı toğırsı ilib barğan gezit jurnallardaki öz ara kürəşleri meni qızıqdırdı. Aksi Henry Thomas 1918-ci ili Germaniyanın uruş siyasetini tənqid qilib, Zola toğrusu da namlıq maqalısını elan qilganda, inisi Thomas Mann aksini tənqid qilib, bir siyaset bilen kari yoxnun qarashları namlıq maqalısını elan qilib, aksi hücum qiladı. Onlar şu səbəbdən qeyrindaşlıqdan vaz keçişkili taslıq qaladı. Lekin 1942-ci ili aksinin 71 yaşqa toşqallıqını təbrikləb yazğan xitidə Thomas Mann öz xatalığını xırar qılıdı. Yazğıçılar arsıda, qeyrindaşlar arsıda fikir ixtilaplarının bolışı normal hadisi. Lekin biz bu normallıqqa tex könəlmədik. Hədisilə düşmən, iki quruh məvcud dəb arıqa kirib, zoğuylu qılğıçılar, qutratqıçılar durudu. Bu xil adamlar şunu biliş gerek ki, fikir ixtilaplarına yol koyuş gerek. Vaqt, əməliyyat onlara həqiqətini görsüb verəlaydı. Muzeyinin ismi Thomas Mann Muzeyi. Lekin o yergə Henry Thomas toğırsıdiki yuqırqi nərsilər mi? Alayı da koyulgan. Vay, miyək bir ay. Hər uç. Man kitə başqa yaqqa. Hər bir iş qılıb. Trapımda söyləb şur qaysı günü ormanda kitab oxub edib azraq paşçaqqa taqıldı əməliyyatdə məş dümbüllərim nə çıx bir nə qılıb edib şo hazır sel ehtiyat qıldığım olub qaldım gerçi ormanlıqda mansam onda bir saatlab otamğandan kən es qımmatdı mənkə əməliyyatdə sel diqqət qılış kerak ke şo qıb bu fayklanım kiyib özəmcə onsa hava o dərəcədə isıq emas. Xoş, biraz bir oran almaştırsam bolam da neyim ama künç bəcəb tavar qaldı. Yanımda oran ki. Davamlaşdıraq. Thomas Mann aksidin 4 yaş kiçik. O 1875-ci ili 6-cı ayının 6-cı günü Lübeck şəhərinin otursudiki bayiqi xatiri teşi orantılgan cayda çoğun sodikar ailəsi de toğılgan. O 1929-cı ili Nobel Ədəbiyyat mükafatına eriş küçü bolgan arlıqda Telestan, Toinav, Kiligir, Venis şəhərədə ülüş, qatarlıq povislarını və ataqlıq romanlardın Bodinbürg ailəsi bir ailenin yemirlişi, çikitom, bəg, hocam, canapları, qatarlıqlarını yazgan. 1930-cı illardın keyin, olub mu 1933-cı ili Gitler təxtki çıqqandın keyin, o Berlin qatarlıq caylarda nurğun qeytim faşizmqa qarşı nutuqlarını sözləgən. Bunun içi də 1933-cı ili Berlində Vagna vapatının 50 yıllıqı münasibeti bilen sözlüken sözü üçün 1936-cı ili Natsintlar onun puhralıq hukukunu elib taşlaydı. Bu aval Çexoslavikiyaya, Şivitsariyaya, keyin 1938-cı ildən başlap Amerikaya puhra bulub, Amerika Polinston Universitetiga profesor boludu.
İkinci dünya urushi mezgilida faşizmga qarshi 50 na chiqitim nutq sözlaydi. O tunji povesti tushkinlishishdan tartib 1954-yildagi tamomlanmagan oxirgi romani oxirgi romani aldamchi Felix Krornin erkinligi Əslimisinin birinci qismi ğıçı bolğan arlıqdiki 60 yıllıq ədəbi icadiyyat bilən ötkən ömrədə 10 nəccə danlıq roman, 70 nəccə povis, drama və nurğun maqallarını elan qılğan. Muzeydə mən Thomas Mann əsərlərinin uzundun uzunğu sozulğan mündəricisi. Aval maşinkədə uğrulğan, keyin təhirlətngən qol yazmalarını. Üstel, orunduk, kiyim keçek, dost, ağine, balıçakları bilen elip bargan pahaliyetlerini körüp, bir yazgıcının capalıq əmgeki, xalıq aldıdaki burçi, öz işiği bolğan muhabbet məsuliyeti üstüde qatlıq oylandım. O, 60 yıl toxtumay yazgan, toxtumay yenilikı intilgen. O, sənət icadiyeti cəhətdə klassiklarının isil ən-ənlərgimi varsı qılgan. Həm yeni sənət vasitələri bilən dəvrini əks etdirgən. Şunun üçün onun əsərlərini pişqədəm kitabxanlarmı, yenilikə amıraq yaşlarmı qızıqıb oxuydu. Onun romanlarını tənqidçilər Germaniyanın ruhi tarixi, bütün Avropa onu özünə əlaqədar deyə qaraydı, deyə bahalığan. O nəsrçilikdə bivasitə bayan və vasitəlik bayan qılış, umumlaşdırıb mülahizə qılış yəki bayan bilən mülahizəni arlaşdırış və işki monolog qatarlıq usullarını, şundaqla on iqimi vasitəsigə yatadığan zamanəvi usullarını qollanğan. Thomas Mann muzeyi mənə bir mühim leksiya, bir mühim kitab boldu. Mən sürət və nərsələr bilən tolğan öydün, ünsiz, şavqunsiz bilim aldım. Liubekliklər öz ədəblərini tolımı hörmət qıladikən. Muzeydə yenə bu şəhərdə toğulğan ayal yazğıçı İda Buit alahidə hörmətlik orunqı qoyulğan. Gərçə bu namı məşhur bolmağan ayal ədəb uluq Germaniya şairi Giyotinin Şarlıti Fən Kəlib isimlik vapadar aşınsı toğırsı da birlə əsər yazğan bolsumu. Şair Gəybil 1884-yildən 1951-yilgacha və onun gözəl ayalımı Muşu şəhərlik bolğanlığı üçün özlərinin əsil əsərləri bilən bu muzeydən orun ala alğan. Öz ədəbləri bilən fəxrləniş bir mədəniyyətli xalqın əxlaq fəziləti bolsa kerak. Mən Germaniyada yürgən 40 neçə gün içində şəhərlərdə, yezilarda şairlər, yazğıçılar namı bilən atalğan nurğun çox kiçik koçularını, həykəllərini, muzeylərini gördüm. Məsələn, Frankfurtdakı ən çox koça Dante koçisi, Freiburg Universitetinin aldığı Komir bilən Aristotelinin həykəli qatırılğan. Nürnberg şəhərinin bir yezisidiki koçularının beşiqə Heyni, Schiller, Giyoti koçiləri degen Vebiskalar qat alğan. Mağa yoçun və qızıqarlıq toyulğan Germaniya cəmiyyəti. Mən barlıq mədəniyyətlik şərqliklərgə oxşaş ğəribni kitablardınla bilgən mən. Onun üstügə bir ğərib doğrusuda paş qılış asası itəyim qılıdğan kitablarını köp oxuğan. Şunun üçün bədənimizge ғarabının çirikliki toğırsızdiki çüşəncə üzgərməz qanındak sınıb kətkən. Şunun üçün mü mən çiritişke qarşı idiyə təyarlıqı bilən bu cəmiyyət bu soğusuğa qədəm bastım. Eziş, eksploatasiya qılış, bulaş, aldaş, iyiligərlik qılış, hətta adam öltürüş qatarlıq yaman qılıqlar bilən vəhşiliklər. Bizçi bolğanda ғarib üçün umumlaşqan nərslər. Bu nərslər bizgə yoçun, ularğa öz. Lekin, mağa bu nərslərinin uçurmağallıqı ғalitə.
yoçun toyuldu. Men çoğun koçılarda uçurtalmağın bu nerslerini xilvet koça ve tövend katlamlardan tapar men degen niyet bilen Harbi Germaniya cemiyetini inçike ve çoğunkurraq tekşürüp görmekçi boldum. Men bir yerim ay içi de devlet mehmanxallarda bir gün mü yatmadım. Ziyalilerinin öylerde yetip kopup, her xil ademler, oddi doktorlar, remontçılar, oxtkuçılar, işçılar, dehqallar, işsiz ziyaliler, rıqabettiki sodigerler, oqatçılar ve devletinin oddi xadimleri bilen uçraştım. Onlarının öylerde, ziyafetlerde, iş orullarda boldum. Oyun, tamaşa, sefer, seylilerini onlar bilen bille ütközdüm. Onlarının turmuşu, kirimi, şahsi sərgüzəş tarixi, plan arzuları, hətta həvəs olaylıkları bilən tonuşdum. Və bu cəhətdə ki, körgən, anlıqan his qılğanlarımını aynən peti xatirəmgə yazıb qoydum. Mana yoçun, qızıqarlıq toyulğan bu cəmiyyət toğrısıdiki uşaq düşək materiallar şərqliklərinin, qəribliklərinin bugünkü turmuşunu bilibilişi də az tola paydısı bolar, dəb oylaymın. Thomas'ın uyu iki qavatlik, yani yer astıdaki bir qavat bilen cemi üç qavatlik. Etrafı bağ çimellik uy. O turvatkan Helis Hopiyesi 200 netçe aşında qoru çaylardan quraşdırılgan. Bu uylarının hemisila 2-3 qavatlik. Üstü çedirlik, çetçürsi bağbaranlık, yolları asfalit, yez etrafı yap yeşil. Qoyuq ormanlıqlar bu yerdən 20 kilometr nerdəki Baltıq dənizına berib tutuşudu. Ətrafıdakı töpüliklərdə dehqançılıq, ormançılıq, çarvıçılıq tərəqqi qılğan. Yer munbət, hava illiq, öl yığın köp bolğaşqa ziraət aynıydı ikən, mal səmriydi ikən. Alma, nəşbüt, yanaq, üzümləri təmlik, suluq boladı ikən. Hava Yemek içmek yaxşı bolğaşqa, şəhərlərdə xizmət qolğuçu nurğun adəmlər muşu yezilarda öy makan tutuşub, yuqarı sürətlik yollar bilən öz maşınları da qatnab yürüb xizmət işləyirdikən. Şunun üçün heli sop 200 neçə öylük yezi atalsımı, bu yerdə pəqət bir neçə öylüklə dehqan bar. Qalğanlar bolsa, yuqarıda etilğanda şəhərdə işləgüçülər. Thomas aşılarının biri. Onun turuvatkan bu iki qavatlik öyü qoşnisi, yani sodigar Bergültnin öyü ikən. İcara haqqı 1000 markqa, yani hər aylığı bar idi ikən. Thomas oyalı, iki qızı bilən bu öydə turuvatqılı xeyli yıllar bopdu. Biz kəlgəndə bu öydə oyalı balları bilən yox idi. O dostu bilən ballarını elib, Germaniyanın cənubiga at-adısını körgülük etkən ikən. Germaniya dünyadaki 4-cü sanayət dövləti. Dehqanlar ümumi əhalinin 5%-ə yetməyirdi. Sanayət tərəqqiyatı bu dövlətin xalq turmuşuna nurğun oŋaylıqlarını keltirgen. Məsələn, yemək içmək dükanlarında həmmə nərsə tayyar. Köktatlar yep yeni. Hər xil güşlər hazır suyulğandak. Un, gürüş, hər xil ximir tamaqlar. Yəni lağmən suyuqaş ximirləri kesiklik betdi. Nan bulkalar, serih yağ, əsəl, hər xil varinlər, bolaqlıq, bahası yezıqlıq halda tızıqlıq duradikən. Xeridar məxsus təyarlanğan qol harvısını iştirib kirib, nemini xalısa özü arlap yürüb, eli veridikən. Çıxış kişigi də məxsus qaçılarğa selinğan bu dərslər otomatik halda hesabat orundan ötüdikən. Kiçik ekranda hər bir malının bahası yezilib duradikən. Axırda umumi pul məlum qılınıdikən. Xeyridar pul tölep, nərslərini ilib getirdikən. Bütün soda cəryanı da xeyridar bilən mal satqıçılar zadıla bir vası uçraşmaydikən. Biz Thomas bilən ən işindaq təyyar nərslərini öyge ilib gəldik. Bizdə həptədə 2 gün dəm iliş boludu. 5 gün işləb 2 gün dəm alımız. 2 günlü deniz boylarda, mehmandarçılıqda ütküzüş üçün biz həmmi nərsin təyyar buluşunu tələb qılımız. Xalqın bu ehtiyacı asasən, hükümət yemək-işməkni muşundaq təyyarlaşdırıqan.
Lekin biz tayyar narsini yaxshi ko'rmaymiz. O'zi yasab yegan g'izoning ta'mi bo'ladi. Thomas, lekindin keyinki bu gapni hamma demini o'z qo'li bilan yasab yeydigan menga o'xshash sharqlikning ko'nglini yasash uchun aytdi deb tushandim. Keyin men nurg'un uylarda mehmon bo'ldim. Sahibxona tamoq uchun oz vaqt sarf qilib, mehmon bilan sirdishqa ko'p vaqt chiqara oladigan mashinalar bilan Daniya, Avstriya, Gollandiya, Shvetsariya davlatlarining yoki o'z davlatining manzirlik joylarida tomosha qilganda o'ngay g'izolni oladigan sharoitga ega bo'lishda. Bu tayyor tamoqlarning foydasi ko'p ekan. Thomasning ayoli Alin o'tira maktab o'qituvchisi ekan. Do'sti bilan ikkisi adabiyot havaskari, aktib o'qirmanlar ekan. Ular mening kasbiy yozuvchi ekanligimni anglab, menga to'liq qiziqdi. Muqim maoshingizdan boshqa qalam haqqi oladi ekansiz, ajab e'tiborli ekansizlar. Sizlarda yozuvchilar hurmat ekan. Dedi egiz bo'y, qo'y ko'z, chashri aqush Alin. Bizning maoshimizmi, qalam haqqimizmi tovan? Dedim men öz ahvolimizni tanishtirib bo'lib. Sizlarda o'tir maktab o'qituvchisi 2,5 ming yoki 3-4 ming mark oylik oladi ekan. 3 ming mark jungu puliga 6 ming yuan degan so'z. Bizda bu pulni 2 yilda aran ala olamiz. Lekin sizlarda mol bahosi arzon. Shundaqdimi bizning turmush saviyamiz xeyli tovan. Bizning kishi beshig'iga to'g'ri keladigan milliy dramatimiz aranla 200 Amerika dolları çağımsıda. Sizlerde bolsa 8000 Amerika dollarına yetedikken. Bizdinkidin 40 baraver yukarı yedigen söz. Lekin mal bahası 2-3 baraverle yukarı iken. Meselen bizde bir yönge ürümçide 4 tuxum keledu. Sizlerde 1 marikka 2 tuxum keledikken. Xalqara bazarda 1 marik 2 yönge tan. Bizde kalem hakkı bilen bay bolmak tez. Dedim, gep kalem hakkıge yötkelgende. Meselen, silerdeki Gunta Grastek bay yazgıçılar bizde nuhaydı az, ya ki yok. Lekin Germaniyada küçük yazgıçılarga kalem hakkı berilmeydi. Nurgun ilmi makale, kitaplarının aptorları pul tölep kitaplarını bastırdı. Danlık yazgıçılarga yukarı kalem hakkı berildi. Gunta Grast Sosyal Demokratlar Partiyasının əzası. O, demokratik islahat tərəfdarı. Sabıq, zunli, Brill Yard'nın dostu. Şunun üçün onun Germaniyada oranı yuqarı. Mərhum Heinrich Bolmu yuqarı qələm haqqı aladığan yazğıçı idi. Lekin o, danlıq yazğıçılarımı yaş məzgillərdə qələm haqqı alalmağan. İştin sırt yezib, pul töləb əsərlərini bastırıb yürüb, keyin dan çıqarğan. Yazguçlar pul tepişini özüge məqsəd qılmız kerek dəb oylaymən. Sizlər də qandaq? Yazguçının məqsədi pul tepiş əməz. Bizdə mutlaq köpçilik yazguçlar pul mənpə sürüşdürməkdir. Neymiş ki mutlaq köpçilik deyisiz? Əlinin dostu sorudu. Demək, pul tepişini məqsəd qılıdıqallar mı var digən sözdə? Şundaq mı? Əlin sordu. Şundaq, şundaq. Naidi aslanda iqtisadi mənbət üçün əsər yazdığın adəmlər mi var? Qələm haqqını oylamay, qiyin şəraitdə əsər yezib, dünyaya dan çıxarqallar bizdimi bolğan? Dedi Əlin, mən bilən bəsləşkəndək öz xalqını maqtab. Məsələn, Fontana 1870-ci yılqıçə muxbirli qılğan. Kafka Sırahuaniya şirkətinin addi xadimi idi. Ул Дерлин техе утры мәктәп оқытқысы еді. Улары іші алдыраш болсымы, кешелері әсәр язған, лекен қаламаққа алған әмәз. Улар намрат өткен, лекен ғазір дүнияғы даңлық язғучылары хесаплынды. Мозат Германияның пәхри, ұлық музиканты. Оның хаяты тоғырсы дей хезілған киноны көрдіңіз мұ? О, аялы білән, ялғыз оғлыны мұ бақалмаған, лекен толы ішіліп, чарчап өлген. Бұлар не? Nemi deyiş mümkün? İjdimai burç köz qarşı desə toğru bolamdı, ya ki, qarlıqaşının uvi yasığınıqı oxşaş
istixiyalik harakat desib olamdı. Hammani bilishga qiziqadigan milliy g'ururi kuchlik Germaniya ayollariga nima degilik? Ular bilan munozirlashish ko'ngillik, lekin aqlan emas. Öz işiga muhabbet bağlash, öz özünü süyüş. Dedim yazgıcı bolgalıqın bilen pahırlanıp. Barlıq ilim igilerge xas pəzili. Qadimi indiyallarının özünge aldı bilen özün aşıq bol, andın başqalar san aşıq boludu degen bir danlıq sözü var ikken. Mutlaq köpçelik yazgıcı bu sözge əməl qılıdı. Şunun üçün ular xalıq qalbidin orını alalaydı. Yana mutlaq köpçelik, dedi Ali'nin dostu külüb. Ular qaqaqlaşıb külüşdi. Puldın işini, Adem'ni üstün belidigan Adem'lər həmmeli yerdi bar. Lekin pul bilen hesablaşmaydigan Adem yoxnun ornıdı. Qarbi Germaniya puralarının şərəqdiki kiçik, kəmbəğal millətlərini hörmətlişi, ularga qızıqışı, hətta Ali Mektep ya ki Penler Akademileri de bu milletlerinin kadimki turmuşunu tetkik kılışka nurğun kış sarıp kılışta birer siyasi ya ki iqtisadi menfaatini çıkış nokta kılmağan buluşu nahayeti enik. Lekin ular məqsədsiz iş kılması gerek. Ularının məqsidi hazır özleri düş kilovatkan yukarı derecelik iqtisad, ilim bən tərəqiyyatı cəriyanı da payda bolğan bəzi real məsələlərini həl qılış üçün bolsa gerek. Məsələn, Germaniya cəmiyyətə də hər xil abdu maşınlarının həddinin ziyadı köp buluşu. Hətta balı baqıdığan üy xizmətçilərinin mu məxsus kiçik maşınsı bar işkən. Yeməkliklərinin təbii bolmasıqı. Məsələn, toxular, tuxumlar zadi künnürü görməkdikən. Su ve havanın bulgunuşu bilen bazı kadimi daraqlarının kurup getişi. Meselen 1987 yılı qaryağaçlar umumizlik kurugan. Qatarlıq işler nurğun ademlerini oylandırıgan. Onlarının xiyal ve arzuları doğrusunda Liubek gezdinin muhbiri Kızıl Saqallıq jigit mən bilen söhbətləşkən de şunbaq dedi. Sizge bizden elektrləşkən, maşınlaşkan, yaşamaq, asanlaşkan cəmiyyətimiz qızıq toyulubdu. Lekin biz nurğun işlərdən narazi. Məsələn, bizdə hər jili 20-30 min adam qatnaş hadisi uçuraydı. Qərbi Germaniyanın kiçikinə zəminədəki yuqarı sürətlik asfalit yollarda hər günü 7-8 milyon çox kiçik maşını çəpib yürüdü. Onlar nimələrini tarqıtıdı. Biləmsiz? Çakıdın, kadmi, arqısıdın çıkan ispilen qoğuşun modellerini tarqıtıdı. Duruz, şundaq, bu zəhərlik elementler hava tərkibide milyardın, trilyardın bir ülüş buluşumu mümkün. Lekin 50 ya ki 100 yıldın keyinçü. Biz texi bu vəhimidin müdafiyelən güdək işençlik amal yok. Germaniya cəmiyyəti toğrusidiki söhbət mülahizlərim həmələ cayda elib verildi. Bu mülahizlər birer temiga yığınçaqlanğan əməz. O xuddi on iqimi uslubada yazılğan əsərdək bir bağdın, bir tağdın elinğan misallar bilən tolğan. Lekin bu paket və mülahizlər mənin bu yuçun cəmiyyətini küzətkənlikimdən məhsuli. Mən saatiga 120-160 kilometr tezlik bilen mağdığan kiçik maşınıda ketip barğınımda öz yurtum toğrısıdı oylaymın. Menin köz aldımğa, koltuğa bir toxu ya ki manta kavini kısıp töt balısını ägeştürüp yezi bazırga ketip barğan yalan ayaq, üstü besi çan dehkan keledi. O dehkanın bütün ümidi şu toxu ya ki kavıda. Bizde bundaq dehqanlar texi xeyli bar. Muşundaq çağlarda xiyalim Qərbi Germaniyalik dehqan Erikning uyiga yetkildi. Erik 38 yaşlıq egiz saqallıq jigit. Aldıngı günü axşamı u bizni uyiga küzlük hosuldan keyin Xudoğa rahmet etishiga chaqirdi. Mən uni öz uyining dalını da mehmanlar
üçün tatlıq haraq qaynatıbatqan yeridi körgen. Onun şeriki 45 yaşlıq çıraylı qız onunğa yardım qılıbatqan iken. Ular men bilen tolımı qızğın körüşdi. Şu iki qavatlıq yenidila mal bordaydıgan iğilleri, yem xəşək iskilatı, aşlıqqa çılaydıgan polat ambarlar orunduğun aşlıq iskilatları var katlı öyde, erik aşı qız bilen yalğızlı turu diken. Ular nikahlanmağan qız jigitler iken. Lekin bir öyde turu diken. Ular ikisi 25 hektar yerini billi kökletip, mal bordap turmuş keçirir diken. Erik yukarı Erik bu qeyri qızğa hər ayda 2000 marktak haq töləydi ekan. Biz ziyafət tayyarlanğan jay üsti çidirçilab yepilğan at kala bordaydığan iğilğa kirdik. Pənlərdən üstəl pırslanğan paxallardan orunduq hazırlanıbdı. Mehmanlar orun tutup oltırışı bilən onlarğa ıssıq haraq bilən göş kalpı tartıldı ekan. Söhbət, muzika, tansı bolup duradı ekan. Balalar panoslarını kötürüp, sırttan tizilip, biz ay, biz kün, biz yıldız degen balalar naqşısını eytip, zalga kirgende, zalda çıraqlar öçürüldü, çavaklar çelindi. Keyin çoğlar balalar bilen kol tutuşup, tansı oynaştı. Bu yerde balalar tolumu ətivarlıq. Ular hancilik bənbaşlıq qilesi mi? Ularga yol koyuladı ekan. Hoş, bugün müşinçilik oku berek, devamını et okuyumuz. Herkese makalını oku boğandı ekin, rast bir nesliyem degen kitabı boptu. Kiyin makalını bitirle, tügetge vaxtı da oylgalarımını sizlerle ortaklaşalım. Makul emse, aman bolunla, et görüşeyli. Hoş. Sizlerle. Makiklerini, cerellerini köstəydigən. Hazır kitabını oku boğun dinkin. Ey, yaxşım sizlə. Minin okur mənlərimə əsılam, dəb qoyam sizlə. Allah. Bay yedimden ötüp gettim o kim bildi o he? Hey, yaxşı mı? He bana. Hey, ne kadar la? Hazır kitabını okup oğandım. Bana, bana koşup koyma. Akıl emse, hemenle aman bulunla. Hoş hoş çerelle. Her bir kitim mislerini kesem. Kırıp durup kitim mislerini. Onaklıqınla ne? Den. Kış. Kış. Hadi görüşeyle ya. Uyt, yakşı mı? Esselam, yakıştırlı mı? Ağır işini. Ha, boldi, aramını buzmay. Otla be. Hoş ha? Hoş. Hoş. Kitabını okup olup, öyü kaydı bassam. Şundak çıraylıq cerelle uçurap kaldı. Şunla aşka, şunu koşup koydum bugünkü anılışımızda. Aman bolun emse, hoş.